Kendimin gül çiçeğinin seher seher bir görünüşü. Hara baksan gül çiçekti. Hara baksan güzellikti. Beh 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 beh. Beh beh. Bülbüller zehzeh vuruyor. Bir dəqiqə bu şəhərin görünüşü mühtəşəm Musaz qəsi. Elə bir insan yatıbdır. Mən biliyorsun göndərirəm ətrini özüm üçündür. Təbii ki siz ətrin duya bilməyəcəksiniz gözəlliyin. Amma doğrudan da adamı meyxoş edir ətri. Bəh, bəh, bəh.